Yəni, Buxari kimdir? Biz Buxari haqqında danışacağıq. Çünki hər bir müsəlman Buxarini tanımalıdır. Nəyə görə tanımalıdır? Çünki onun yazdığı səhih kitabı Qurandan sonra ən düzgün kitab sayılır. Qurandan sonra ən səhih, ən düzgün kitab məhz Buxarinin səhih kitabıdır. Ona görə hər bir sələf alimi Buxarini tanımalıdır. Demək olar ki, hamımız Buxari haqqında eşitmişik. Ancaq inşallah Buxarinin həyatına biraz geniş toxunacaq. Künyəsi Əbu Abdullahdır. Öz adı isə Muhammed ibn İsmail ibn İbrahim ibn-ül Muğira Buxaridir. Muğira babalığı, Muğira məhcusi olur. Sonra Yəmənül Cufi adlı şəxsin dəvəti ilə İslamı qəbul edir. Və sonra babası da, atası da və özü də müsəlman olur. Buxaradandır. Buxara şəhərindəndir. Hicrətin 194-cü ilində Şəvval ayında anadan olur. Allah Subhanahu taala ona bir çox kəramətlər, bir çox fəzilətlər verir. Və verdiyi kəramətlərdən də biri odur ki, Buxari kiçik yaşlarında gözünü itirir. Görmür, kör olur. Və anası da Allahdan ümidini üzmür. Allaha çoxlu daima dua etməyə başlayır. Daima dua eləməyə başlayır. Və sonra yuxusunda görür ki, oğlu görür. Yuxusunda ikən anasını müjdəlilər ki, oğlun görür. Duranda görür ki, doğrudan da oğlu görür. Bu, Allah Taala'nın verdiyi bir kəramətdir Buxariyə. Kör olur. Allahın anasının duası sayəsində Allah Taala onun gözlərini geri qaytarır. Həqiqətən də dua ən böyük ibadətdir. Müminin silahıdır. Fikirləşsə Allah Subhanahu taala duanın sayəsində onun gözlərini geri qaytarır. Hələ kiçik yaşlarında ikən elm tələb eləməyə başlayır. Elm tələb eləməyə başlayır. Və ilk olaraq da Quranı əzbərləməyə başlayır. Yəni, hər bir müsəlman çalışmalıdır ki, Qurandan bacardığı qədər əzbərləsin. Xüsusən də elm tələbələri. Yəni, alimlərin həyatına fikir verdikdə görürük ki, ilk olaraq onlar Qurana girişirlər. Çünki hər bir şeyin, elmin anası Quran-ı Kərimdir. Allahın kitabıdır. Ondan güclü kitab ola bilməz. Ondan dərin kitab ola bilməz. Allah Taala hər bir şeyi orada qeyd eləyib. Qeyd eləmədiyi şeyi də işarələr verib orada. Yəni, hər bir şey haqqında orada işarələr vardır. Və Buxari rəhməhullah da kiçik yaşlarında Quran-ı Kərimi əzbərləməyə başlayır. Əzbərlədiyi müddətdə artıq onda hədis elminə dair həvəs oyanır. Hədis elminə dair həvəs oyanır. Və Quranı əzbərləyir. Soruşurlar ki, sən o zaman neçə yaşındaydın? Buyurur ki, 10 yaşımda və yaxud da 10 yaşımdan da az idim. Və yaxud da bir 10 yaşına çatmamışdım. Buxari, Quran-ı Kərimi əzbərləyəndə. Və sonra isə hədis elmini öyrənməyə başlayır. Və bir gün şeyxi hədis deyir. Buyurur ki, Sufyan Əbu Zübeyr də İbrahimdən rəvayət eləyir. Buxari də bu şeyxinə cavab verir ki, şeyxin deyir, Əbu Zübeyr axı İbrahimdən rəvayət eləmir. Şeyx onun üstünə hisslənir. Sonra isə şeyx üzünü söndürür, evinə daxil olur. Gedir kitaba baxır, sonra qayıdıb tələbələrinin qabağına gəlir. Buyurur ki, ey balaca, çünki Buxari o zaman uşaq olur. Deyir, ey uşaq. O necədir deyir. Buxari buyurur ki, Zübeyir ibn Ədi İbrahimdən rəvayət edir. Əbu Zübeyir yox. Bir şeyxdir qələmini götürərək öz kitabçasında düzəliş eləməyə başlayır. Və buyurur ki,
Sadaqta, sən düz dedin. Buxarinin sözünü təsdiqləyir. Buyururlar ki, Buxari, sən o zaman şeyxə rədd elədikdə, buyururlar ki, Buxari, sən şeyxə rədd elədiyin zaman neçə yaşın var idi? Deyir, 11 yaşın var idi. 11 yaşın var idi. Kiminsə səhvini tutmaq olar. Ancaq 11 yaşında sənət elmində o qədər elmli olmaq, bu artıq Allahın hər hansı bir insana verdiyi fəzilətdir. 11 yaşında sənət elmi elədir ki, desələr ki, filankəsdən rəvayət eləyir, yadından çıxır, 3-4 dərdən sonra yadından çıxır. Buxari elə minlərlə hədis bilirdi. Nəinki minlərlə, 100 minlərlə hədis bilirdi. Onu yadda saxlamaq ancaq Allah Taala'nın verdiyi bir nemətdir, kəramətdir. Buxari 11 yaşında sənət elmində artıq şeyxinə rədd eləməyə başlayır. 16 yaşıma çatdıqda Abdullah ibn Mübarək Vaki ibn Cərrahın kitablarını əzbər bilirdim. Həmçinin onların dediyi sözləri də əzbər bilirdim. O cürə elmli olur. O cürə elmə yiyələnir. Qardaşlar buyururlar ki, 621 nömrəli maşın kimin üçün təhsində? Deyir ki, Vaki ibn Cərrahın və Abdullah ibn Mübarəkin kitablarını, həmçinin kəlamlarını əzbərləmişdim, deyir, 16 yaşında. Sonra isə qardaşım Əhməd və anam ilə həccə getdik. Həcc etdikdən sonra qardaşım Əhməd və anam geri qayıtdılar və mən elm tələb eləmək üçün orada qaldım. Qayıtmadılar. 16 yaşında anasından və qardaşından uzaq düşür, ailəsindən uzaq düşür. Nəyə görə? Allah üçün elm tələb elədiyinə görə. Həşid İbn-i İsmail buyurur ki, Basra şeyxlərinin yanında dərs alırdıq. Biz tələbələr deyil, hamımız yazırdıq, ancaq o yazmırdı. Hamı yazırdı, o yazmırdı. Buxari yazmırdı, deyir. Sonra biz həmişə ona deyirdik ki, sən niyə yazmırsan? Yaz da, hamı kimi yaz. Deyir, 16 gün keçdikdən sonra Buxari qayıdıb dedi ki, siz mənim üstümə çox gəlirsiniz. Çox deyir, mənə deyirsiniz ki, yaz. Deyir, yazdıqlarımızı gətirir, deyir. Biz də deyir, yazdıqlarımızı gətirdik. Və orada 15.000 hədis yazmışdıq. Kitabımızda 15.000 dənə hədis yazmışdıq. Buxari o 15.000 dənə hədisi əzbərdən dal-badal bizə deməyə başladı. Heç birində səhv eləmədi. Əksinə deyir, biz deyir, öz yazdığımızda yol verdiyimiz səhvləri onun hissindən düzəltməyə başladı. Buxari əzbərdən deyirdi, onlar da yazdıqları vərəqlərdə səhvləri düzəltməyə başlayırlar. 15.000 dənə hədis. Təsəvvür edirsiniz? 15.000 dənə hədis. Ondan sonra deyir ki, Buxariyə dedim ki, Buxaridən soruşdur, sən bunu necə edirsən? Deyir ki, mən deyir, elə bilirsiniz ki, boş günlərimi gəlib burada keçirdirəm. Ondan sonra buyurdum ki, dedim ki, ona heç kəs çata bilməz. O insana heç kəs çata bilməz. Yəni, Buxarinin mislində heç kəs ola bilməz. Bir gün Buxari Bağdada gəlir və Bağdadın elmli şəxsləri eşidir ki, Buxari adlı kiçik uşaq Bağdada gəlir. Və eşidirlər ki, Buxari hədis elmini dəhşət bilir, güclü bilir. 10 dənə şeyx hərəsi 10 dənə hədisi götürür. Yəni 100 dənə. Hərəsi 10 dənə hədisi götürür və 10 dənə hədisin sənədləri ilə məsəllərini biri-birinə qatırlar. Məsələn, deyir ki, filankəsdən rəvayət edib, bunlar dəyişdirir, filankəsdən ya o birindən rəvayət edib. Bu cürə bütün hədisləri və məsəlləri biri-birinə qatırlar. Buxari Bağdada daxil olduqda şeyxlər məclis qurur və Buxarinin qabağında otururlar. Birinci şeyx başlayır, birinci hədisi deyir, qıtarır. Buxari bir kəlmə deyir.
bu hədisi eşitməmişəm. Bilmirəm. Şeyx ikinci hədisi deyir ki, bilmirəm, eşitməmişəm. Üçüncü, ta ona qədər. Buxari deyir, bu sözdən başqa ayrı bir söz işlətməkdir. Bilmirəm, tanımıram. Bu, birinci şeyx tutarır, ikinci şeyx 10 dənə hədisə keçir. Hamısı ta 100 dənə hədisi tamamlayırlar. Buxari da deyir ki, bilmirəm. Sayırlar ki, nə oldu, deyirsiniz ki, belə elmlidir. 100 dənə hədisdən birini bilmədi. Buxari sonra buyurur ki, birinci şeyxə üzünü tutaraq buyurur ki, sən birinci hədisdə belə dedin. Bu hədis belə deyil. Və bu cürədir. Səhvini deyir və sonra düzünü deyir. İkinci hədisi belə dedin, filan yerdə səhv elədin, bu belə deyil, belədir. Ta 10 dənə hədisi birinci şeyxə qaytarır. Sonra ikinciyə keçir, ta o 10 dənə şeyxin hamısına 100 dənə hədisi birinci onların səhvini deyir, harada səhv eləyiblər, bir dəfiyə. Sonra da düzgününü deyir. Allah subhanahu Buxariyə o cürə fəzilət vermişdir. Muhammed ibn İsmail Əl-Buxari buyurur ki, hərdən deyir, hədisi eşidirdim Basrada, yazmırdım. Gedib onu Şamda olduğu kimi yazırdım. Və yaxud da bir də elə olurdu, hədisi Şamda eşidirdim, gəlib onu Basrada yazırdım. Əbu Bakır Əl-Bəluzəni buyurur ki, mən Buxari kimi bir insan görmədim deyir. Alimlərin kitabına bircə dəfə nəzarət yetirirdi. Bircə dəfə onu oxuyurdu, sonra o kitabı əzbərləyirdi. Bir dəfə ilə kitabı bir əzbərləyirdi, hədis kitablarını. Əbu Ömər Süleym ibn Mücahid buyurur ki, mən Muhammed ibn Sələmin yanında idim. Muhammed ibn Sələm buyurdu ki, biraz tez mənim yanıma gəlsəydin, burada bir uşağı sənə göstərərdim. 70.000 dənə hədisi əzbərdən bilir. Mən bir tez çölə çıxıb, onu axtararaq onun arxasınca qaçmağa başladım. Və gəlib, həmin Buxarini tutdum. Və buyurdum ki, Buxari da o zaman uşaq olur. Buyurdum ki, deyirlər ki, sən 70.000 hədisi əzbərdən bilirsən. O düzdür? Deyir ki, bəli, düzdür. Əksinə bir 70.000-dən də çoxunu əzbər bilirəm. Sonra Buxari buyurur ki, Ədəm İbn Əbi İyyasın yanına gedirdim. Yəni, elm almaq üçün Ədəm İbn Əbi İyyasın yanına gedirdim. Və deyir, bütün pullarım bitdi, qutardı. Yolda ikən pullarım qutardı. Heç kəsə deyir, ağız açmadım. Heç kəsə ağız açmadım. Azlıqdan, yerdən çıxan quru otları, kolları yeməyə başlayırdım. Üçüncü gün idi ki, mən deyir, kol yeyirdim deyir. Sonra deyir, tanımadığım bir şəxs mənim yanımdan keçirdi. Mənə pul verərək buyurdu ki, bunu özün üçün xərclə. Baxın, Allah Subhanahu verdiyi neymət, həmçinin Buxari göndərdiyi bir kəramətdir. Tanımadığı insan ona pul verir ki, bir ehtiyacını ödə, özün üçün xərclə. Buxari rəhməhullah yazdığı ilk kitabı Tarixul Kəbir kitabı olur. Tarixul Kəbir, böyük, yəni tarix adlı hədisdəki olan kişilər barədə bəhs etdiyi bir elmdir. Sənəd elmi, isnəd elmi. O barədə kitab yazır. Kitabın adı Tarixul Kəbirdir. Böyük tarix kitabıdır. Və Buxari o zaman təxminən 18 və 16-18 yaşı arasında olur. Və həmin kitabı da Peyğəmbər sallallahu aleyhi və sələmin evi və minbəri arasında olan yerdə yazır. Ravza adlanır, orada yazır. Həmin kitabı Buxari şam işığında, ay işığında yazır. Gecələr ay işığında həmin kitabı yazır. Böyük kitabdır. Baxın, necə əziyyətlə bizim üçün asanlaşdırıb qoyublar alimlər. Və həmçinin sonra Səhih-ül Buxari kitabını yazır, Səhih kitabını yazır. Və orada neçə min dənə hədis var, özünüz bilirsiniz. Hər bir hədisi yazmamışdan qabaq qüsl alardı. Və 2 rükət istixara namazı qılardı. Sonra hədisi yazardı. Təsəvvür eləyin, nə qədər namaz qılır, nə qədər qüsl alıb. Hər hədisi yazmaq üçün qüsl alardı. Sonra istixara namazı qılardı. Buxari həmin kitabı
16 ilə yazıb. 16 ilə yazıb həmin o kitabı. Həmçinin Buxari rahimehullah çoxlu ibadət edirdi. Allahdan qorxurdu. Və günah ilə Allah Taala ilə qarşılaşmaq istəmirdi. Deyir ki, Buxari buyurur ki, Allahdan bir arzum odur ki, Allahla qarşılaşın və heç kəsin günahını eləməyin. Yəni, Allahla qarşılaşdığı, yəni, heç kəsin günahını eləmədən Allahla qarşılaşın. Subhanallah, bizə baxın. Allah üçün heç nə eləməyə, nə qədər qeybət edirik. Allah üçün o qədər xeyirli işlər qoyub, onunla belə qorxur ki, qeybətlə Allah Taala ilə qarşılaşsın. Muhammed ibn Əbu Hatim buyurur ki, Muhammed ibn İsmail Əl-Buxari bizi bostanına dəvət elədi. Yəni, onun bostanı var idi, biz də onun bostanına qonaq getdik, bizi dəvət elədi. Zöhr namazını qıldıqdan sonra Buxari rəhməhullah durub sünnə namazını qılırdı. Əlavə ibadət eləməyə başlayırdı. Namazı bitirdikdən sonra Buxari bir köynəyini qaldırdı. Onun bədənində 16 və yaxud da 17 eşək arısının sazdığını gördük. Buyurduq ki, Buxari, və niyə görə namazı tərk eləmədin? Dedi ki, mən bir surə oxuyurdum. Allahın kəlamını yarımçıq qoymaq istəmədim. 16 və 17 eşək arısı onu sancır. Allahın kitabını yarımçıq qoymaq istəmir. Təsəvvür edirsiniz. Əbu Hatim buyurur ki, Muhammed ibn Əbu Hatim buyurur ki, bir nəfər gəlib Buxariyə dedi ki, filan kəslər sənə kafir deyir. Həmin o fitnə o vaxtda var idi. Deyir ki, sənə kafir deyir. Buxari deyir, nə hissləndi, nə də bir şey. Qadir dedi ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin belə bir hədisi var ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub ki, hər bir kimsə qardaşına kafir deyərsə, onlardan biri kafir olur. Baxın, nə həmin adamları söydü, nə arxasınca danışdı, nə azıladı, heç nə. Bir dənə Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisini deməklə kifayətləndi. Budur, alimin ədəbi. Alimlərin ədəbinə baxın. Allah Taala görürsən ki, bəzi insanları müjdəliyir. Yəni, sağlığında ikən onlara kəramət verir, onları müjdəliyir. Allah Taala da Buxariyə bir çox belə kəramətlər nəsib edib. Nəcm ibn Fudeyl buyurur ki, yuxumda Peyğəmbər sallallahu aleyhi və səlləmi gördüm. Peyğəmbər sallallahu aleyhi və səlləm gedirdi. Və Buxari də onun arxasınca gedirdi. Nə vaxtı ki, deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm ayağını qaldırırdı, Buxari onun ayağının qaldırdığı yerə öz ayağını qoyurdu. Bu bir işarədir. Buxarinin Peyğəmbər sallallahu aleyhi və səlləmin yolunun arxasınca necə düz getdiyinə bir işarədir. Allah subhanahu teala Buxarinin necə düz yolda olduğunu bəyan edir. Əbu Zeyd Əl-Marvazi buyurur ki, mən deyir, Qaradaşla İbrahimin məqamı arasında yatmışdım. Həccə gedənlər o yeri bilirlər. Yəni, Qaradaşla İbrahimin məqamı adlanan orada yer var. Onun arasında deyir, yatmışdım. Və yuxuda Peyğəmbər sallallahu aleyhi və səlləmi gördüm. Peyğəmbər sallallahu aleyhi və səlləm mənə buyurdu ki, mənə dedi ki, ey Əbu Zeyd, nə vaxta qədər Şafinin kitabını öyrənəcəksən? Mənim dediyi kitabımı öyrən. Dedim, ey Rasulullah, sənin kitabın hansıdır ki? Buyurdu ki, Sahih-ül Buxari. Təsəvvür edirsiniz. Peyğəmbər sallallahu aleyhi ve sellem görürsə, demək doğrudan da Peyğəmbər sallallahu aleyhi ve sellem görür. Çünki hədis var ki, insan, şeytan Peyğəmbər sallallahu aleyhi ve sellem cildinə girə bilmir. Kim ki Peyğəmbər sallallahu aleyhi ve sellem vəsflərini tanıyırsa və doğrudan da Peyğəmbər sallallahu aleyhi ve sellem yuxuda görürsə, demək doğru görür.
Təsəvvür eləyin, Peyğəmbər sözündə həmin o Əbu Zeydə buyurur ki, mənim bir kitabımı öyrən. Əbu Zeyd buyurur ki, soruşdum, sənin kitabın hansıdır? Dedi ki, Sahih-ül Buxari. Bu fəzilətdir. Buxari özü bu kitabı yazmağının səbəbi məhz Peyğəmbər sallallahu aleyhi və səlləmi yuxuda görməsidir. Yuxuda görür ki, Peyğəmbər sallallahu aleyhi və səlləm oturub və deyir, mən də, Buxari deyir, mən də yəni mirsəylər qovmasın, Peyğəmbər sallallahu aleyhi və səlləmin üzərinə qovmasın deyinə o mirsəy qovanla mirsəkləri qovurdum. Bu cürə bir yuxu gördüm. Ayrılıqdan sonra bəzi şeyxlərimə bu yuxunu dedim. Şeyxlər buyurdu ki, sən deyir, inşallah Peyğəmbər sallallahu aleyhi və səlləmdən pislikləri uzaqlaşdıracaqsan. Ondan sonra deyir, ağlıma Peyğəmbər sallallahu aleyhi və səlləmin səhih hədislərini bir yerə yığmaq gəldi. Və Səhih-ül Buxarini yazmağa başladım. Alimlər Buxarini çoxlu tərifləyirdilər. Çünki o elə bir alim idi, doğrudan da tərifə layiq olan bir alim idi. Yahya ibn Cəfər buyurur ki, əgər bir mənim ömrümdən kəsib Buxariyə versəydilər, mən deyir, buna razılaşardım. Çünki deyir, mənim ölümüm adi bir insanın ölümüdür. Buxarinin ölümü isə elmin getməsi deməkdir. Əgər deyir, mənim ömrümdən kəsib ona versəydilər, mən buna razı olardım. Çünki deyir, mənim ölümüm adi bir insanın ölümü, onun ölümü isə elmin getməsidir. Nəim İbn Həmməd buyurur ki, Muhammed İbn İsmail bu ümmətin fəqihidir. Bu ümmətin alimidir. Əli İbn Hücr buyurur ki, Xorasandan deyir 3 nəfər çıxıb. Əbu Zur'a, Muhammed İbn İsmail və deyir Abdullah İbn Abdurrahman Əd-Dərmi. Yəni 3 sənə alim Xorasandan çıxıb, hansı ki iz qoyub. İslam ümmətində, İslam tarixində iz qoyub, bunlar deyir 3 nəfərdir. Əbu Zur'a, Muhammed İbn İsmail və Dərmidir. Deyir, Muhammed İbn İsmail onların arasında ən elmlisi, ən savadlısı və ən uzaq görəni idi. Bindar buyurur ki, Muhammed İbn İsmail kimi bir insan görməmişəm. Onun kimi alim görməmişəm. Deyir, Həşib İbn İsmail buyurur ki, Muhammed İbn İsmail Əl-Buxari Basraya gəlir, daxil olur. Bindar sevinərək dedi ki, bugün deyir, Bağdada fəqihlərin, alimlərin seyyidi daxil oldu. Buxarinin girişi ilə buyurur ki, alimlərin, fəqihlərin seyyidi bugün deyir, Basraya daxil oldu. Əmmər Əl-Hüseyn ibn Hüreys buyurur ki, Buxari kimi alim görməmişəm. Elə bil ki, Allah Teala onu hədis üçün yaradıb. Allah Teala onu hədis üçün yaradıb. Muhammed ibn İshaq ibn Xuzeymə məşhur alimlərdən də buyurur ki, yəni göyün səması altında olan insanlardan Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisini ən gözəl bilən, ən çox bilən Muhammed ibn İsmail Əl-Buxaridir. Yəni onun kimisi yoxdur. Allah Teala hər bir insanı imtihana çəkdiyi kimi Buxarini də imtihana çəkir. Yəni bu həyat elə bir həyatdır ki, Allah Teala bu həyatda hamını imtihana çəkir. Necə ki özü Mulk surəsində buyurur, biz sizi xeyir ilə, ziyan ilə
şəri ilə imtihana çəkirik. Ənkabut surəsində buyurur ki, biz sizi imtihana çəkirik, düzgün danışanlarla yalancıları bilmək üçün, doğrularla, doğru iman gətirənlərlə, yalan iman gətirənləri imtihanı. Bu cür ayələr Quran kəndində çoxdur. Yəni, hər bir insan olunur. Hər bir insan Allah Taala tərəfindən imtihan olunur. Həmçinin Buxaridə Allah Subhanahu taala onu imtihana çəkir. Buxari ilə Zuhli arasında problemlər olur. Zuhli də məşhur alimlərdəndir. Ancaq Buxari dərəcəsini tapmır. Onunla Buxari arasında ixtilaf düşür. Yəni, şək yoxdur ki, Buxari bu mövqedə düz olur. İxtilaf düşür və Zuhlidə insanları onun yanına getməyə qadağan edir. Buyurur ki, Buxarinin yanına getməyin. Hətta bir gün məclisində buyurur ki, Buxarinin yanına gedən mənim dərslərimə gəlməsin. Zuhlidə məşhur alimlərdəndir. Mənim dərsimə gəlməsin. Muslim, hədis alimi Muslim Zuhlinin dərsindən durur. Durur və dərsi tərk edir. Gedir evinə, nə qədər ki Zuhlidən hədis yazıb, hamısını dəvənin belinə yükləyir, göndərir Zuhliyə. Ondan hədis götürmür. Baxın, subhanallah. Muslim necə ədalətli idi. Buxariyə paxıllıq eləmirdi. Ona qübtə eləmirdi. Əksinə, Buxari haqq olduğu üçün öz müəllimi Zuhlini tərk edir. Gəlir evinə, nə qədər də ondan hədis yazır, neçə illər ondan hədis yazır. Hamısını dəvənin belinə mindirir, göndərir Zuhliyə. Hədis rəvayət eləmir ondan. Neysabura daxil olduqda ona paxıllıq eləyən insanlar çox olur. Paxıllıq eləyən insanlar da elm əhli olur. Sadəcə olaraq Buxari onlardan qat-qat fəzilətli, qat-qat elmli olduğu üçün onlar Buxariyə həsəd eləyirlər. Və məclis qururlar. Məclis qururlar. Məclis qurduqda Buxari danışır. Bir nəfər yerdən qalxıb deyir ki, Buxari, eşitmişik sən deyirsən ki, Quran məxluqdur. Quran yəni Allahın kəlamı deyil, Allah Taala onu yaradıb. Yəni Quran məxluqdur deyirsən. Buxari ona fikir vermir, üzünü söndərir. Yenə deyirlər ki, yenə həmin insan qayda deyir ki, Buxari, eşitmişəm sən belə deyirsən, Buxari yenə ona fikir vermir. Üçüncü dəfə yenə buyurur ki, Buxari, eşitmişəm ki, sən belə deyirsən, Buxari üzünü ona tərəf çevirir, deyir ki, Quran Allahın kəlamıdır. Ancaq insanların hərəkətləri isə məxluqdur. Yəni, insan Quranı oxuyursa, insanın oxunuşu məxluqdur. Ancaq dediyi sözlər Allahın kəlamıdır, ayədir. Bunu biz təsdiq edirik. Buxari da bu cürə deyir. İnsanların hərəkətləri isə, yəni oxunuşu isə məxluqdur. İmtihan eləmək isə bidəyətdir. İmtihan eləmək isə şeyxi bidəyətdir. Və ondan üz çevirir. Muhammed ibn Yahya əz-Zuhli, həmin o alim, Buxaranın əmri olan Xalid ibn Əhmədə buyurur ki, Buxari sünnəyə müxalif hərəkətlər edir. Onu deyir, Buxaradan uzaqlaşdır. Və Buxaranın əmri Buxarini qovur orada. Subhanallah. Fikir verirsiniz, Allah subhanallah necə imtihana çəkir. Var. Onu Buxarıdan qovduqda İbrahim ibn Məqəl gəlir ona yaxınlaşır, təsəlli verir, deyir, Buxarı deyir, üzülmə deyir. Allahın imtihanıdır. Bu cürə sözlər deməyə başlayır. Və bu zaman Buxarı ona üzünü söndərib deyir ki, mən deyir, bu cürə şeylərə, bu cürə sözlərə, bu cürə çətinliklərə fikir vermirəm deyir. Əsası odur ki, dinim salamat olsun. Əsası odur ki, dinim salamat olsun.
Abdülquddus İbn Abdülcəbbər buyurur ki, Səmərqəndin yaxınlığında olan Xar Sənək kəndi olur. Buxari ora gəlir, qohumlarının yanına. Və deyir, gecə namaz qıldığını gördüm onun. Onu qovduqdan sonra ora gəlir. Deyir, gecə namaz qıldığını gördüm. Namazı qıldıqdan sonra əllərini açıb dua etdiyini eşitdim. Və duasında deyirdi ki, ey Rəbbim deyir, artıq yer üzü mənə dar gəlməyə başlayır. Məni deyir, canımı al, səninlə deyir, qovuşum. Bir ay keçməmişdi ki, Buxari rəhməhullah vəfat elədi. Elə orada da deyir, dəfn olundu. Abdülvahid İbni Ədəm buyurur ki, gecə deyir, yuxumda Buxarini gördüm. Gecə deyir, yuxumda Peyğəmbər sallallahu aleyhi və səlləmi gördüm. Gördüm ki, ətrafında insanlar toplaşıb və Peyğəmbər sallallahu aleyhi və səlləm də onların qabağında durub. Və hiss elədim ki, Peyğəmbər sallallahu aleyhi və səlləm və onun arxasında olan insanlar kimisə gözləyirlər. Bayaq qeyd elədiyim kimi, əgər insan doğru Peyğəmbər sallallahu yuxuda görürsə, demək doğrudan da Peyğəmbər sallallahu aleyhi və səlləmi görüb. Çünki şeytan onun cildinə girə bilmir. Və gəldim Peyğəmbər sallallahu aleyhi və səlləmə yaxınlaşdım. Salam verdim və Peyğəmbər sallallahu aleyhi və səlləm salamımı aldı. Sonra buyurdum ki, kimi gözləyirsiniz? Ey Rasulallah. Buyurdu ki, Muhammed ibn İsmail Əl-Buxarini gözləyirəm. Muhammed ibn İsmail Əl-Buxarini gözləyirik. Bir səhər asıldıqda yuxudan oyandım. Gəldim və gördüm ki, Buxari elə həmin anda vəfat edib. Təsəvvür edirsiniz, kəramətə, fəzilətə baxın. Görün, mələklər necə müjdəliyir. Neçə dəfə Buxarinin həyatında bayaq qeyd elədiyim kimi alimlər onu yuxusunda görür. Hamısı da müjdədir, subhanallah. Fikir verin. Buxarinin ölümü öldükdə belə Peyğəmbər sallallahu yuxuda görür ki, onu gözləyir. Bu bir kəramətdir. Buxari gecə ölür. Yəni bazar birinci günü gecəsində ölür. Bazar ertəsi gecəsində ölür. Və sabahsı gündə Ramazan bayramı olur. Ramazan bayramından sonra zöhr namazını qıldıqdan sonra Buxarini dəfn edirlər. 62 yaşında. 256-cı ildə. Sonra Buxarini dəfn elədikdə dəhşətli bir hadisə baş verir. Tələbələri buyurur ki, Buxari bizə necə sünnədə vəsf eləmişdirsə ki, məni bu cürə baxsırın, biz də deyir, onun bir vəsiyyətini yerinə yetirdik və sünnədə necə varid olubsa, biz də onu o cürə deyir, bastırdıq, o cürə kəfənlədik, o cürə idik, o cürə kəfənlədik və o cürə də deyir, biz onu dəfn elədik. Dəfn elədikdən sonra deyir, qəribə bir hadisə baş gördü deyir. Gözəl bir iy bütün ətrafı bürümüşdür. Deyir, oradakı olan insanların hamısı bunun şahidi oldu. Və neçə günlər deyir, o iy deyir, geçmədi deyir, Buxarinin qəbrindən. Nə qədər deyir, insan deyir, hamımız deyir, bunun şahidi olurduq deyir. Hətta deyir, bu xəbər bütün ölkələrə yayılmışdı deyir. Bütün ölkələrə yayılmışdı. Buxariyə tələ quranlar, Buxarini istəməyənlər, Buxariyə müxalif olanlar deyir, hamısı deyir, Buxarinin qəbrinə gəldilər. Qəbrinin başında deyir, hamısı deyir, peşmansılığını bildirib, orada deyir, tövbə eləyib, getdilər deyir. Baxın, subhanallah. Hamısı deyir, peşmansılıq çəkirlər. Buxari etdikləri hərəkətə görə. Gəlib bir qəbrinin üstündə tövbə elədilər və peşmansılığını bildirib deyir, geri qayıtdılar. Məşhur alimlərdən olan Əbu Mansur buyurur ki, Əbu Mansur ölümünə yaxın buyurur ki, mənə deyir, Buxarinin yanında deyir, dəfn eləyim. Biz də deyir, o öldükdən sonra bir əs keçmədi ki, Buxarinin ölümündən o da deyir, vəfat elədi. Biz də deyir, onu Buxarinin deyir, düz yanında deyir, dəfn elədik. Təsəvvür alimlər ona o cürə hörmət edirlər. Allahdan istəyirəm ki, bizi eşidib faydalananlardan olsun.